Səhmət ailəsiyəm, yoldaşım Qarabağ döyüşlərində hələk olub və içim düşmüşdü. Adı nə? O əsasında. Adı. Eyvun Ofər, Eyyub oğlu. O əsasında mənə 30 kvadrat torpaq sahəsi Bakı İcra Hakimiyyəti verilmişdi. Sərəncam da buradadır, Rəşad firması adı ilə. İlyas Mahmudovla mən apellyasiya məhkəməsində tanış olmuşdum. İşinə əlaqədər. O, sonra oradan gəldi, mənim sənədlərimi məndən götürdü ki, etkiyəcəm, hər ayda da sizə köməklik göstərəcəyəm. Köməklik göstərəcəyəm. Bir neçə illər mənə köməklik göstərdi. 10 ildir, indi nə sənədlərimi verir, nə sənədlərimi verir, ya da oradan mənə köməklik eləmir. Mən də buna baxmayaraq Xətai rayon məhkəməsinə müraciət elədim. Xətai rayon məhkəməsində orada çox sənədlər saxtadır. Mənim adımdan onun vəkili apellyasiya məhkəməsində də iştirak edib, Xətai məhkəməsində də. Sonra 9 nömrəli notarusda Rahim adında şəxsdir. Mən onu tanımıram. Mən ancaq İlyas Mahmudovu tanıyıram. O Rahim adında şəxslə mən yəni ki onların dediyinə görə 9 nömrəli notarusda 2008-ci ildə alqı-satqı eləmişəm. Alqı-satqı da saxtadır. Məhkəməyə müraciət elədim. Aygün Həsanova mənim işimə baxdı, mən məhkəmənin gedişindən bilirdim ki, bu saxtakarlıqdır, məhkəmə düz baxılmadı. Mən ölkədə nə qədər yer var, yüksək məmurlar var, hamısına müraciət eləmişəm, ona baxmayaraq cavablar gəlib ki, məhkəmə qərar versin. Məhkəmə də qərarı 4 dəfə mən məhkəmədə özüm iştirak elədim, o birisi tərəf, qarşı tərəf gəlməmişdi. Axırıncı dəfə qarşı tərəf gəldi. O mənə hər dəfə deyir ki, ərzələri geri götür, günə oduzacaqsan. Elə-elə də oldu. Gəldi o rüşvətlə məhkəməni oddu. İndi mən hazırlaşıram apellyasiya məhkəməsində verməyə. Ədlə Nazirliyindən xahiş edirəm. Mənə gündə bir məktub göndərir Ədlə Nazirliyi. Ancaq Ədlə Nazirliyinə yəqin ki, tabidir məhkəmələr. Bəzi qurumlar orada, bəzi hakimlərdə öz vəzifələrindən istifadə edirlər. İçərisində İlyas Mahmudov olmaqla. Bu işi İlyas Mahmudov məndən alır. İlyas Mahmudov alıb, indi boynundan atır. O deyir ki, yox, mənli deyil, o onun qaynının adından istifadə edir. Ancaq ki, fark orada dükkanının qabağında bir dəfə də çəkiliş olur. Bak, indi də var, subutlarım da var. Mina Market, Mina qızın adıdır. Boynuz kafesi onun da olduğu yerdir. Mən bunları hamısını məhkəməyə də təqdim elədim. Məhkəmə heç məni şəhid ailəsi yox, adi bir vətəndaş kimi heç qəbul eləmədi sözlərimi. Biz onlar üçün cinayət işlidir açısından. Axı mən məhkəməyə müraciət eləmişəmsə, nəyə görə polisə müraciət eləməliyəm? Fakt Xətai rayonu məhkəməsində məndən qabaq İlyas Mahmudov məni o şərəf olmayan şərəf əlaqəyə alçaldılmasına aid mənə 20 manat cərimə kəsmişdi. Mən də onu özümə intihar eləmək istədim. 35-dən gəldilər, mən intiharın qabağını 35 aldılar. 35 polis bölməsi, Xətai rayonu 35 nömrəli polis bölməsi intiharı qabağını aldılar. Ona baxmayaraq yenə də mənim işlərimə baxılmır. Bir şəhid ailəsi kimi adi vətəndaş deyirəm də, adi vətəndaş kimi bizi çox əzirlər. Bizim sözümüzü eşidən yoxdur. Mən belə başa düşürəm ki, onların şəhidi olmadığına görə, onlar şəhid vermədiyinə görə belə şeylərdən də xəbəri yoxdur. Bax, sərəncamım var, sərəncamın kopyası da, sənədlər də, hamısı məhkəməyə təqdim olunub da, faktlar da, hamısı o öz yerini tapıb da, ona baxmayaraq, Aygün Həsanova mənim xeyrimə yox, İlyas Mahmudova Mahmudovun xeyrinə çıxartdı. Onu yerə yazmışam, baş prokurorluğa yazmışam, korrupsiyaya yazmışam, bantizmə yazmışam, Milli Məclisə yazmışam, hamısından gəlib ki, kömək eləyəcək. Ancaq bugünə qədər heç kəsən kömək eləmir. Ədlə Nazirliyinin də 10 dənə məktubu var məndə. Heç biri də işə düzgün baxılmır. Mən xahiş edirəm, bu işə düzgün baxılsın və qiymət verilsin də. Saxtakarlıqlar, saxta işlədən o sənədləri, o 9 nömrəli notarusda. Notarusda mənim adımdan gedib, tanımadığım bir apellyasiya verəcəm, ondan sonra Ali Məhkəməyə verəcəm, ondan sonra Avropa Şurasına verəcəm. Axır ömüdüm də yəqin ki, el olacaq ki, mən şəhidlik statusumda imtina eləyəcəm. Mənə şəhidlik statusu lazım deyil. Əgər mənim statusumdan mən istifadə eləmirəmsə, mənim yoldaşım itkindir, heç ölüsü də yoxdur.
əgər mən ondan istifadə eləmirəmsə, İlyas Mahmudov bundan istifadə edirsə, hələ mən xahiş edirəm, hələ mən statusumu götürsün, versin İlyas Mahmudova. Nətər 10 ildir iştirak, 10 ildir istifadə edir mənim obyektimdən. O axıra qədər də İlyas Mahmudu işte sən azirindən xahişim oldu ki, mənim məktublarım gəlir, özləri də bilirlər, eyib bu kifayət sərətlərdən qızı, zəng edən kimi deyirlər, məktublarım sizlərdir, sizə cavab veriləcək. Mən xahiş eləyərdim ki, xahişim oldu ki, məhkəmələri göstəriş versinlər, bu işi əməlli araşdırsınlar, saxtakarları özə çıxarsın.